بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على أشرف خلقه محمد وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين إلى قيام يوم الدين السلام عليكم ورحمة الله فرصة تنسفة ليب بطن لاري بطن مؤمن لاري مبارك جن مناسبتنا Allahdan istirəm ki, bu bərəkətli günün hörmətinə, bütün ümməti İslam'a izzət bəxş eləsin inşallah. Xutbəyə başlamazdan əvvəl qeyd eləyim ki, Hazırxan əzizimiz üzürlü səbəbdən bu cümə xidmətinizdə ola bilmədi. Gələn cümədə inşallah yenə də xidmətinizdə olacaq. Biz Allahın bizə bəxş elədiyi böyük bir Nəmət ayı olan Ramazan ayı artıq arxada qoyduq. Bu böyük ilahi fürsət bizdən alındı. Allaha, peyğəmbərə və əhləbeytə xatir bu ay bizə axır Ramazan ayı qərar verməsin. Bu ayda Quran-ı Kərim nazil olmuşdu. Quran-ı Kərim Hidayət kitabımızdır. Bizi doğru yola yönləndirən bir kitab. Yəni həyat kitabımız. Həyatda addımlayacaqca bütün addımlarımızı bu kitabla uyğunlaşdırmaq üçün Allah bu kitabı nazil etmişdir. Bu ayda nazil olan kitab bir ömür bizim stol üstü kitabımız, bizim həyat kitabımızdır. Bu kitaba müraciət etmək Ramazan ayında xüsusi tövsiyə olunsa da il boyu da məsümlər tərəfindən tövsiyə olunmuş və Allahın bəndələrin arasında bir əhdi kimi qeyd olunmuşdur. Və təbər mənbələrimizin birində gözəl bir hədis var. Bu barada buyurur: "Əl-Qur'anu əhdullah ila xalqih". Qur'an Allahın məxluqatı arasında bir əhditdir. Faqad yanbagilil maril muslim an yanzura fi ahdihi. Müslüman bir şəxsə yaraşar ki, Allahla bağladığı əhdə baxsın və an yaqra'a minhu fi kulli yawmin 50 aya. Və hər gün 50 dənə aya həmin əhdən oxusun. 6236 aya, yəni 6236 əhd. Hər gün buyurur 50 dənə aya oxumaq müsəlman bir şəxsə yaraşan bir əməldir. Yəni biz il boyu gərək özümüzə vəzifə belək 50 aya hər gün bu mübarək kitabdan oxuyaq. Bugünkü mövzunu mən Əl-Mübarək kitabda qeyd olunan mövzulardan biri o gündəlik proqramımız olan Qurani-Kərimdə bir neçə yerdə qeyd olunan mövzulardan biri əməllərin qorunması və əməllərin batıl olması bəhsidir. Bu mövzunu ona görə qeyd elədik ki, artıq 1 ay idi ki, möminlər oruc idilər. Ramazan ayında qeyd olunan şərtlərə diqqət eddilər. Həmmə etiraf edir ki, bu ayda digər aylardan çox daha diqqətli olurlar. Yəni həmə müəyyən qədər bu fürsətdən istifadə edib müəyyən əməlləri görə bildi. İndi görək bu əməlləri saxlaya biləcəyikmi? Sual ola bilər əməli saxlamaq yanına. Bu sualın cavabını biz Masum alayhissalamdan nəql edirik. İmam Baqir aleyhissalam bu gurur al-abqa ala amal ashad min al-amal. -əməl. Əməli saxlamaq əməlin özündən də çətindir. Çox maraqlı bir hədisdir. Bugünkü mövzuda əgər biz bu hədis barəsində həqiqətən düşünsək və onu həyatımıza tətbiq eləsək çox fayda gətirəcək məsumun bu kəlamından. Buyurur, əməli qorumaq onu etməkdən də çətindir. İndi sual oluna bilər, məgər Ramazan ayının o isti günlərində oruç tutmaqdan da çətindir onu qorumaq, məgər usussuzluqdan, məgər o ac qalmaqdan, məgər digər halal ləzzətlər ki bizə qadağa olunmuşdu olan hamısından çətindir buyurur bəli çətindir. Və sual ondur necə bizdə sual yaranır? İmamə sual olunur. İmam Baqir əleyhissalam ağa əməli qormaq yəni nə? İmam buyurur ki elə ki bir şəxs bir bəndə əməl elədi. Hər hansı bir infaq elədi, Allah yolunda bir yaxşılıq elədi. Fə kəsibəd ləhu sirran. و املي gizlinden elədiği üçün onun üçün gizlin bir savab yazılır. Summa yazkurha fatumha. Əgər o gizlində elədiği bir əməli cəmata desə, o ordan pozulur. Fa kutibat lahu alaniyya. Onun üçün aşkarda olunan əməlin savabı yazılır. Gizlində olunan bəzi əməllərin savabları aşkarda olunan əməllərdən qat-qat çoxdur. Məsələn, deyir bir möminin gizlində mömin qardaşı üçün etdiyi dua aşkarda edilən 70 duadan üstündür. Misal birini qeyd elədic. Amma burada bir xüsusi zəruri qeydi vurğulamaq istəyirəm. Bəzi əməllər var, tövsiyə olunub bunları aşkarda eləyək. Nəinki riya məqsədi ilə, təbliğ məqsədi ilə, təşviq məqsədi ilə. Məsələn, xumsu deyir aşkarda verin, gizlində verməyin. Qo insanlar bilsinlər xums vermək vacibdir. Zəkatı aşkarda verin. Və bəzi yerlərdə kimlərsa vasitəçi olurlar. İnfaq edənlərin özlərini göstərmirlər, amma vasitəçi olurlar ki, o infaqları çatdırsınlar yerlərinə. Ədəbləri qorunmaq şərti ilə bu özü də təşviq niyyəti ilə bir problemi yoxdur amma bu heç də o mənanı daşımaz ki, biz hər əməlimizi aşkarda göstərə bilərik və deyə bilərik. Elə əməllər var ki, o gərə gizlin qalsın. Orda savabı daha çoxdur. Allah bilsin, sən biləsən. Buyurur ki, ardı var hədisin. Sunmə yəs quruha. İndi bir dəfə aşkarda dedi, bildik də bu əməli eləməsən. Deyil, sonra yenə də desə. Yəni artıq bir dəfə deməklə kifayətlənmir. Fırsət yaranan kimi deyirəm, bunu elədim. Mən bu yaxşılıq elədim. Mən bu yaxşılıq elədim. Bunu deyəndən sonra buyurur: Fatumha. Yenə də o əməl silinər. Nə olsa yaxşıdır. Kutibatlahu riya. O əməlin yerinə o savab qazanmışdı, mərtəbələri düşdü, aşağı düşdü, gəldi, günah yazıldı, riya yazıldı. Və İmam bunu cavab olaraq bildirdi ki, əməli qormaq onu etməkdən də çətindir. Qur'an-ı Kərimdə bu barədə ayələr varmı? Bəli. Bəqərə surəsinin 264, 265, 266 bu ayələri əgər mütaliə eləsəz, görərik ki, orada Allah çox gözəl məqamlara toxunub və misallara işarə eləyib. Ayədə buyurur: "Əuzü billahi minəş-şeytanir-rəcîm. Bismillahir-rəhmanir-rəhim. Lə tubtilu sadəqətikum bil-manni vəl-əzâ." sadaqələrinizi minnət qoymaqla əziyyət etməklə aradan aparmayın. Yəni o yaxşılıqlar ki, eləyirsiz, minnət qoysaz, o yaxşılıq aradan gedəcək. Əziyyət eləsaz həmin yaxşılıq elədiyi şəxslərə etməmiş kimi olacaqsınız. Quran ayəsidir. Allah təala bu ayədə, ondan sonraki ayədə gözəl bir misal vurur o insanlar ki Allahı xatir iş görürlər onlara da aid bir misal vurur. O insanlar ki başqa niyyətlə, riya ilə iş görərlər onlara aid də bir misal vurur. Buyurur ki onlar ki riya məqsədinə eliyəllər, minnət qoyarlar sonra onların misalı budur. Bir daşın üzərində azca bir torpaq tökülüb Əgər onun üstündə biz nəsə əkmək istəsək, bir yağış yağsa, o torpaq da aradan gedəcək və heç nə qalmayacaq. Deyir, o insanların aməlləri buna bənziyər. Azca bir torpaq misalındadır. Amma möminlər cəmi əməli salih işlər görərlər, Allah üçün işlər görərlər. Onların aməlləri buyurur, yuxarı yerlərdə bağlar misalındadır və ora yağan yağışlar nə inc zərər verər, həm də məhsulu deyir qat-qat artırıq eləyər. Bu böyük bir ibrətdir, təbii ki, düşünən minbəndlər üçün. Əməllərin hansı vasitələrlə sərərə düşəcəyini biz bilməliyik. İndiki əməli etdik, görək bu əməli necə qoruya bilərik. Nələrdən çəkinməliyik? Hansı libası geyinməlik ki biz bu əməli qoruya biləcəyik. Xatırlatmaq istəyirəm ki Allah Taala ki Ramazan ayında orucu vacib elayıb ayın axırında buyurur ki laallakum tattaqun, bəlkə təqvalı olasınız. Yəni oruc təqva libasını geyinməyimiz üçündür. İndiki təqva libasını geyiniriksə təqva libası qoruyan libasdır. Əslində elə Allah Taala Quranda bizə demək istəyir ki Sizə mən bir libas verirəm ki, o digər aməllərinizdə qoruyar. Xanım Fatiməz-Zəhra'dan hədis var, digər məsumlardan da rastma gəlib mənbələrdə məzmun eynidir. Allah Taala orucu vacib elədi insanların ihlasını möhkəmlədə. Oruc insanın ihlasını möhkəmlətmək üçün bir əməldir. Namazın barəsində xanım Fatiməzəhradan hədis var. Bunu təkəbbürü aradan aparmaq üçün bir əməldir. Mən burada ola bilər izləyicilərdən bəziləri namaz qılmırlar, oruç tutmurlar. Gözəl bir məqam yaranıb ki, 1-2 nöqtəyə işarə eləyək. O ki, dinimiz təhkid eləyir. 100-dən çox ayəsində Qurani-Kərimdə namaza işarə var və hədislərdə din dinin sütunu kimi qeyd olunur. Niyə bu qədər təkid olunur? Bax bu məsələyə görə. Deyir düzdür, yaxşı işlər görəcəksən həyatda. Hər şey namazla bitmir, oruclla bitmir, amma onu qoruya bilməyəcəksən. Düzdür, ola bilər namaz qılandan da çox insanların insanlara faydan dəksin bəzi namaz qılanlardan təbii ki. Amma yenə də onu qoruya bilməyəcəksən. Necə qoruya bilməyəcəksən? Təkəbbürü islah eləməsən Bir gün təkəbbür səbəbindən məhf eləyəcəksən. Misal vurun, daha müəyyə aydındır bu məsələləri alimlərimiz çox fikr eləyiblər. Şeytanın misalı. Əmirəl-müminin Əli əl-Əslan buyurur ki, şeytanın misalından ibrət götürün. Şeytan uzun illər ibadat elədi, nə oldu? Təkəbbür elədi, Allahın əmrinə bir dəfə qarşı çıxdı və kənə minəl-kafirin və kafirlərdən oldu. Demək, şeytanın misalı bizə ibrətdir ki, şeytan laənətulllahi əley baxmayaraq ki ibadat eləyirdi, baxmayaraq ki özünü bəndə bilirdi. Uzun illər ibadəti var idi və hədislərdə hətta min illərə sayını gətirirlər, amma nəticə nə oldu? Qoruya bilmədi. Misal çoxdur. Mən qeyd eləyim, Həzrət Peyğəmbər sallallahu əleyhi və, və səlləm gözəl bir hədis buyurmuşdur bu barədə. Buyurur: Allahu Əkbər, Lə iləhə illəllah, Subhanallah zikirlərini kim desə, beşdə onun üçün bir ağac əkilər. Sahabələrdən biri dedi: Ya Rasulullah, mənim beşdə meşələrim var ki, o hesabla olsa. Peyğəmbər birdən amma bir şərti var. Sən o əkdiyin ağacların içərisinə od göndərməyəsən. Əgər Yaxşı əməllər ağac misalındadsa, günah əməllər də od misalındadır. Bu məqamda yeri var Seyidəzim Şirvaninin biz şair kimi tanısaq da, böyük İslam alimi olub, din təhsili olmuş bir şəxsiyyətdir. Həm müəllim olub, həm kitab yazıb, dərsliklər yazan şəxsiyyət olub. O qeyd eləyir. Buyurur Zahit məni aldatma, Cəhənnəmdə od olmaz. Onlar ki yanırlar, odu burdan aparırlar. Yəni orada od nə gəzir? O od həmin günahlardır ki, ora göndəririk. Bəs o ağac, orada olan saysız nemətlər nədir? Həmin salih əməllərdir ki, ora göndəririk. Bunu təsdiqləyən də çoxlu Ayəvə hədislərimiz var. İmam Sadiqdən şirin bir hədis. Buyurur: "İnnel amələs-saliy yazhabu ilal-cənnə." Bir salih əməli ki, insan eləyir, o əməl gedir cənnətə. Əməl özü bir şəkil alır, gedir cənnətə. Və yumahidu li sahibihi kəma yabğasu rəculu gulamahu. Feyafruşu lahu. Dir gedir Orda yer hazırlayır sahibi üçün. Bir misal çəkir. Deyir necə bir ağa öz qulamını qabaqdan göndərir ki, getməyim üçün orada yer hazırla gəlirəm. Eləcə də deyir salih əməl gedir behişdə insan üçün şərait hazırlayır. Elə bir, bir usta göndərsən orada ev tikir. Ağaz açır. Hər əməlin bir şəkli var. Salih əməllər bu misalda idi. Vaslan da deyir bir ayəni oxudu bu hədisin davamında. Buyurur: "Mən amila salihan fali anfusihim yamhadun." Quran ayəsi Rum surəsi 45. Kim salih bir iş görsə öz nəfsi üçün nə edir? Hazırlıq eləyir. Öz nəfsi üçün hazırlıq edir. Burda hazırlıqdan qəsd İmam Sadiqin hədisi açıqlayır. Yəni əməl özü gedir, orada şərait qurur ki, mənim ağam gələcək. Məşhur bir hədisdir. Bütün məclislərdə adətən ruhani əzizlər qeyd eləyirlər. Həyatdı. Dünyəyə gələn övladlar olduğu kimi dünyadan gedən əzizlərimiz də var. Dünyadan gedəndə adətən bu hədislər çox deyilir yas məclislərində. İnsanın həyatda rəhmətə gedəndən sonra 3 dənə müşayiət eliyən dostu var. Peyğəmbərin hədisidir. Biri buyurur onun ailəsidir, əzizləridir. Digəri onun sərvətidir. Üçüncüsü də onun əməlidir. Həm o səhnəni gözünün qabağına gətirsə, qəlb ağrısı ilə nə qədər əziz olsa belə biz Əhləbeytin bağlarından onlar özləri onlar qədər əziz heç kim yoxdur. Gəldilər, qəbrin başına qədər gəldilər. Buyurur onun əzizləri o qədər müşahidə eləyənlər. Uzağı biraz orada qalallar, yenə evlərinə getməyə məcburdular. İkinci buyruğunun var dövləti ün-ü müşayiət eləyir. Görərsən ki, maşını varsa maşını ilə aparadlar onu. Görərsən ki, imkanlı dostları varsa onlarla onlar daha çox ona dəstək olarlar. Bir növ dost-tanış dünyada olan nemətləri gələcək, o da qəbr evinin başına qədər gələcək. Şəfəni də çüryənə qədər ondan olacağının var dövlətindən. Bəs üçüncü nədir bu vurur üçüncü ondan ayrılmayan bir əməldir onun, əməlləridir. Əməlləri gözəl olsa, xoş alınar. Onun vəhşət halında onun köməkçisi olacaq qəbirdə də, həşirdə də. Amma əməlləri əgər Allahə pənah. yaxşı əməllər olmasa, Allahın qəzəbləndiyi əməllər olsa, onu hər yerdə əzab verəcək. O bir dost kimi onu incidəcək. Mən istəyirəm bəzi nümunələr deyim ki, nələr insanın əməllərini aradan aparar. Əgər biz şiddətdən, yəni ən şiddətlisindən başlasaq, birinci küfr. Quran-ı Kərimdə bulan hamısına ayələr var. Fırsət çox vaxt getməsindiyə istifadə eləyə bilək, daha çox mətləbi çatdıraq və nəticə ala biləyə deyə mən işarə edirəm. Küfr barəsində heç kimin şəkkli yoxdur ki, insan küfr eləsə Allaha onun peyğəmbərinə, onun elçilərinə buyurur ki, aməlləri zay olacaq. Quran-Kərimdə ayə var. Həbitət. Aməlləri batıl olacaq. Kim şirk eləsə, Allah'a şərik qursa, buyurur aməlləri batıl olacaq. Riyya özü şirk növlərindən biridir. Bura bir işarə edeyim dir əməl ki riya ilə olundu, qiyamət günü olanda həmin şəxslərə değiləcək. Fərz eləyək, Allaha pənah. Bir yaxşılıq eləmişdi ki, məsəl əl tutmuşdu və ya namaz qılmışdı və istənilən bir ibadə əməl və ya xod ictimai bir əməli olub. Məscid tikib və ya xod körpü salıb. Əgər cəmata göstərmək üçün eləyibsə, dey ona deyəcəklər: "Ey o şəxs ki, ona xatir buşi görmüsən, get indi səni istiqamət verdirik o tərəfə ondan al öz haqqətini ondan al öz mükafatını yəni kimə xatir eləməsən get ondan al bizdən sənə heç bir mükafat yoxdur Allah bizi o andan o haldan saxlasın bunu Qurani-Kərim bizə dəfələrlə buyurur ki o an gəlməzdən qabaq ehtiyatlı ol indi bu ayələrə diqqət eləyəndə görürük ki həqiqətən insan gün ərzində Qurana baxmasa necə eləyə bilər ki, özünü bu təhlükələrdən sığortalasın. O ki, bayaq qeyd elədim, namaz niyə zəruridir? Çünki namaz xatırladır. Namaz insanın gündəlik ruhu qidasıdır. Bizi yaradan Allah Taala bilir ki, biz əməli eləyə bilərik, amma qoruya bilmərik. O etdiyimiz salih əməlləri qorumağımız üçün ki, o əməl bizə lazımdır həm bu dünyada, izzətimiz üçün. Hey bəstimiz üçün, həm də axirətdə mükafat olaraq o əməli qorumaq üçün Allah proqram qoyub. İldə bir dəfə oruç tutasan gərək. Gündə gərək 5 namazı qılasan. Əgər qılmasan mütləq əmələ təsiri olacaq. Sanki yemək kimidir. Bir yeməyəvi insan əgər təxirə salsa, onun zəiflədir. İbadət də ruhun qidasıdır olmasa zəifləyəcək. Bəzən sual verirlər, mümkün deyilmi ki, namaz qılmayasən, oruç tutmayasən, mümkün deyil? Niyə mümkün deyil? Çünki Allah Taala deyir ki, bu namaz sənin ruhunun sağlam qalması üçün zəruridir. Sən deyirsən ki, olmaz ki, olmasın, olmaz. Bəzən həkimə deyirsən, onlar ki, bu dərmanı atmayım, deyir, yox, mümkün deyil. Bəzi dərmanlar var, mədəyə zərər olmasın deyə digər dərmanlarla yanaşı atılır. Deyirsən, olmaz ki, onu atmayaq, deyir, yox maddən yara olar. Allah da deyir ki, sən bu bu yer üzərində yaşayırsansə, həyat proqramına daxil olmusansə, gerək proqramın şərtləri yerində ola. Əgər ağsağlıq olsa mütləq əməli və təsir edəcək. Bu gün eləməzs, amma sabah eləyəcək. Ola bilər bu günü eləyir hiss eləmirsən, amma sabah təsiri görsənəcək. Hədisdə buyurur dindən çıxmaq insan əməllərini məhv eləyər. Var idi peyğəmbər dövründə iman gətirmişdilər, sonra dindən çıxdılar. Kim deyə bilər ki, onların əməlləri özləri üçün qaldı? Hamısı getdi. Bunlar aydındır. Peyğəmbərə hörmətsizlik Hucra surəsinin 2-ci ayəsində buyurur ki, əməllərinizi məhv eləyə bilər. Dəyərlı bir ilahi şəxsiyyətə hörmətsizlik insan əməllərini puç eləyə bilər. Biri gələ-gələ gözəl işlər görə İslam yolunda fədakarlıqlar eləyə. Allah qəbul eləsin. Amma gələs sonda Əli ilə salama qarşı çıxa. Ki Hacı Əzizimiz xutbələrində dəfələrlə bu məsellərə işarə edib. Nə olacaq? Məhf olacaq. Sən gələsən Allahın xəlifəsinə qarşı çıxasan, əməl qalmayacaq ki. Peyğəmbərin deyir, yanında səsinizi yüksaltmayın pozsesi ucaltmaq qədər bir hörmətsizlikdir, əməlləriniz məhf eləyə bilər. Sən Allahı əgər bu qədər bəndəsənsə, onun höccətinə qarşı bu cür ərdən. Gələsən, məsələn, İmam Zaman ağanın bizə tapşırdığı bir şəxsiyyətlərə hörmətsizlik eləyəsən, əməllərin vurç eləyəsən, hörməti varadən apara bilərsən. Ona görə bu məsələlərdə hər bir mömin diqqətli olmalıdır. Hətta bəzən bir söz, hətta bəzən bir təsdiq Hətta bəzən bir inkar insanın əməllərinin aradan getməsinə səbəb ola bilər. İndi buradan bir məsələ işarə edim. Biri deyə bilər ki, bu qədər məgər asandır mı? Bəli, elə məsələlər var ki, bəli, onlar az zərər verər. Fərdi məsələdir. Elə məsələlər var ki, ictimai idi və ana nöqtələrə, o əsas nöqtələrə toxunacaqsanssa, peyğəmbəri inkar edən şəxs necə əməli qala bilər? Hörmətsizlik edən şəxs o cümlədən qorur minnət qoymaq da o cümlədən riya o cümlədən təkəbbür o cümlədən bütün bu hisslər insan əməllərinə zəia eləyir. Yaxşı, oruzluq ayını tamamladıq. Biz nəcür eləyək ki, etdiyimiz əməlləri qoruyaq? Deyir ki, oruzluq ayında məşq elədiyim proqramı davam elə. Təkəbbürünlə yenə də mübarizə apar. Nəcür? Xat bayaq qeyd elədik. Fatime Zəhra deyən təkəbbürü aradan aparmaq üçün namaz vacibdir. Namaza diqqətli ol ki bu təkəbbür sənin əməlləri bir gün zail etməsin. Kiməsə qarşı cürətli eləyib Allah dostunu zədələməyəsən. Riyaya qarşı xüsusi proqramın olsun, ikhlas barəsində proqramın olsun ki riyaya düşməyəsən. Etdiyin yaxşılıq, etdiyin insanlara qarşı diqqətli ol, onları incidib onlara minnət qoymayasan şüfrədən, şirkdən, diindən çıxaran şeylərə qarşı diqqətli ol il boyu aməllərindəçi onlara qarşı il boyunda gələn insandan diqqət nümayiş olunsun. Və sözümü sonda xoş bir təəssüratla tamamlamaq üçün Quran-ı Kərimdə aməllərin necəki aradan getməsinə işarə var. O cümlədən Günah əməllərin silinməyinə də işarə var. Allah Erhamer Rəhimindir. Allah adildi. Necə ki insanın böyük bir cinayəti onun yaxşılıqlarını silər, insanın böyük bir gözəl əməli də onun pisliklərini silər. Bunu da görə unutmayaq və insanlarla davranışında da bunun çündə yer saxlayaq. Əgər ona qabil dilərsə. O da budur. Allah buyurur Furqan surəsində: "Mən təbə kim tövbə etsə və əmana" və iman gətirsə və amil əmələn salihan və salih işlər görsə fə ulayka yubeddilullahu sayyatihim hasanat Allah onların günahlarını yaxşılığa çevirər. Bu dəhşətdir. Günah yaxşılığa çevirər. Demək günahlarını silər. Hətta elə əməl var ki, günah yaxşılığa çevrilər. Bəzən görərsən ki, biri öz səfini dəyişir, düşmən cərgəsindədir. Öz səfini dəyişir, tövbə eləyir keçir haqq əhlinin tərəfinə Allah bütün keçmişdə buraxdıq səhfləri bağışlatdırır və müsəlmanlara da deyilir ki, o adamın qanı malı canı amandadır. Niyə? Artıq səfini dəyişdi, keçdi haqq cəphəsinə. Və bunun kimi digər misallar ola bilər ki, insanlar olub həyatda, hətta yaşlı vaxtında da elə tövbə eləyiblər ki, hətta biz misal çəkə bilərik, bizim bəzi məntəqələrimizdə olub belə şəxslər. Araşdırsaz Elə şəxslər olublar ki, cemaət özü təəccüb eliyib ki, bu adam nəcir bu qədər dəyişə bildi. Bu Allahın möcüzəsidir, bu Allahın bəndələrinə olan bir rəhmətidir ki, onun üçün də şəraiti daim qoymuşdur. Və sonda bunu bildirim ki, Allahdan istəyək, Allah bir an bizi öz başımıza buraxmasın. Nəbi peyğəmbər bu duanı eləmişdi. Biz də görə bu duanı eləyək. Öz başımıza buraxmasa əgər biz proqrama diqqətli olub əməllərimizi qoruya bilərik. Öz başımıza buraxsa onlarda nöqsana yol verib əməllərimizi də aradan aparmaq təhlükəsinə düşərik. Allahı and verirəm izzətu əzəmətinə, Allah izzəti xatirinə. Bu izzəti əlimizdən almasın ki, bizi haqq yolda Qurana inanan, ona doğru irəlləyən və bu ayda onunla ünsiyyət tapan və Allaha söz vermiş ki, biz il boyu əhd bağlamışıq ki, bu kitabə müraciət edib yaşayacağıq. Bu kitabı daha rəflərdə qoymayacağıq. Bu kitabı daha xüsusi məclislərdə yox, günümüzün hər anında oxuyub və chaşqınlıq məqamında bu kitaba müraciət edib haqqı araşdıracağıq ki, hədis də buyurur ki, öz əqidəsini, yolunu bu Quran əsasında seçsə, heç vaxt azğınlığa düşməz. Allah bizi bu yolda sabit qədəm eləsin inşallah. Allahın verirəm izzətu əzəmətinə müsəlman ümməti tezliklə Bu Quran ətrafında, peyğəmbər və əhləbeyt ətrafında cəm olmaqda muvaffaq olsun inşallah Taala. Ki böyük İslam alimlərindən biri buyurur ki: "Haşan gördüm müsəlman ümməti gecikib, haşan gördüm zəifliyib, gördüm Qurandan ayrı düşüb. Allahan verirəm izzətü əzəmətinə, o Allahın ipindən, Qurandan və Quranın bəyan elədiyi əhləbeytdən bizi ayrı salmasın. Allah ümməti İslam'a izzət bəxş eləsin. Allah izzətü əzəmətinə xatir." şəhidlərimizi qərir qərhəmdət eləsin, qazilərimizi tezliklə şəfaət libası geyindirməklə sağlamlığına qovuşdursun və xidmətdə olan əskərlərimizi, İslam sərhədlərini qoyan, qoruyan əskərlərimizi öz pənahında qorusun. Allah izzəti xatirinə məzlum Fələstin xalqına kömək olsun və biz necə şüamızı əldə eləyəndən sonra sevinclə qərq olduq Allah-a an verirəm izzətü əzəmətinə, Fələstin xalqına da və bütün müsəlmanlara da qudsi verməklə o sevinci bəxş eləsin inşallah. Allah izzəti xatirinə günah və xətalarımızı bağışdasın. Nə حاجətləriniz varsa qəlbinizdə, Allah məsləhti ilə qəbul eləsin və Allah aqibətimizi, axirətimizi xeyirli qərar versin. Vəs salamun aleykum və rahmetullah və bərəkətuh.